Gəncənin Hacıkənd qəsəbəsində növbəti ekoloji düşərgə təşkil olunub. Bu dəfə tələbələr Gənclər Turizm İctimai Birliyinin ekoloji turizmin inkişafında gənclərin iştirakı layihəsi çərçivəsində bir araya gəliblər. Azərbaycan Respublikası Prezidenti yanında Gənclər Fondunun maliyyə dəstəyi ilə reallaşan layihə, ətraf mühit və təbii sərvətlərin milli dəyər kimi gələcək nəsillər üçün qorunub saxlanılması ideyalarının gənclər arasında təbliği, ekoloji təhsilin və təbiətə humanist münasibətin təşviqini hədəfləyir. Təşkil olunan düşərgədə gənclər açıq havada qurulan çadırlarda qalaraq ekoturizm üzrə nəzəri və praktiki təlimlərdə iştirak edirlər. Bundan əlavə olaraq istirahət vaxtlarında müəyyən fəaliyyətlərimiz var ki, atıcılıq, atçılıq, səmt müəyyən etmə kimi beş təbiətdə qalarkən gənclər necə vaxtlarını gözə keçirə bilərlər, bununla bağlı təlimlər keçiriləcək uşaqlara. Layihə çərçivəsində 60 gənc iştirak edir. Layihəmizin əsas məqsədi gənclər arasında ekoloji turizmin təbliği və maarifləndirmənin genişləndirilməsidir.